Jim, mis ustunun zəngisi. Yuxudan ayıldığım vaxt günəş yüksəyə qalmışdı. Birdən haradasa çayın yuxarı tərəfindən gələn boğuq bir səs eşiddim. Dirsəklənib qulaq asmağa başladım. Bir qədər sonra yenə həmin səsi eşiddim. Yerimdən sıçrayıb sahilə qaçdım. Yarpaqların arasından baxmağa başladım. Gördüm ki, məndən xeyli uzaqda lob körpünün yanında suyun üzünü düşdü burumları bürüyüb. İndi başa düşdüm ki, nə məsələdir. Yenədə səs eşidildi. Bu dəfə gördüm ki, ağ bir tüstü burunu parahottdan ayrıldı. Bilirsinizmi də baş vermişdi. Bu adamlar mənim meydim suyun üzünə qalsın deyə çaya top atırdılar. Mən oturub baratın diş dişinə baxır, atəş şəxinə qulağa asırdım. Az sonra suda hərəkət edən parahot mənim tuşuma gəldi. Tanıdığım adamların demək olar ki hamısı. Atam, məhkəmə hakimi Teçir, Beki Teçir, Joe Harper, Polixala, Sid Meri ilə Tom Sawyer və bir çox başqa adamlar paraxotda edilər. Onlar adanı burulub Missouri çayının qolu ilə yuxarıya doğru çox sürətlə gedir, ara bir topdan atəş açırdılar. Paraxod adanın yuxarı qurtaracağına çatdıqda daha top atmadı və geriyə şəhərə doğru istiqamətləndi. Başa düşdüm ki, artıq rahat ola bilərəm. Daha heç kəs məni axtarmayacaq. Meşənin sıx yerinə gedib özümə bir kömə düzəltməyə başladım. Yorğanı çadıra bənzər qurlaşdırdım ki, yağışdan ıslanmayım. Bir kiçik naqqabalıqı tutub qarnımı bıçarla yardım. Axşama doğru tam qalqalayıb onu bişirdim və şam etdim. Beləcə 3 gün 3 gecə keçdi. Adada qalmağımın 4-cü günü mən bütün adanı eninə və uzununa gəzib dolaşdım. Bu vaxt az qalmışdı ki, bir ilanı basdalyam. Ancaq ilan otların və çiçəklərin arasına girib qaçdı. Onu güllə ilə vurmaq üçün dalınca götürüldüm. Birdən hələ də düşdilənəm bir tomqalın kəsəvini bastaladım. Ürəyim həyecandan çırpınmağa başladı. Geri dönüb ağacların arası ilə gizlənə-gizlənə köməmə sarıq atmağa başladım. Gəlib gizləndiyim yerə çatanda halım özümdə değildi. Qorxudan ürəyim əsirdi. Gecə heçcürə yuxuya gedə bilmir, hей hey fikirləşirdim. Axırda belə qərara gəldim ki, adada məndən başqa kimin olduğunu hökmən öyrənməliyəm. Kösəvini bastaladığım tomqalın yanına dönmək və axtarışları oradan başlamaq lazımdı. Mən həmin yola qtarmağa başladım. Ancaq nədən sonra onu tapa bilmirdim. Sonra baxıb gördüm ki, ağacların arasından zəif alov işığı yanıb sönür. Həmin yerə yaxınlaşdıqda yerdə bir adamın uzandığını gördüm. Qorxudan az qala bağırm çatdıyacaqdı. Yere uzanmış adamın başı yorğana bürülmüşdü. Mən kolların arasında oturub gözlərimi ondan çəkmirdim. Hava işıqlananda həmin adam əsniyib gərnəşdi və yorğanı üstündən atdı. Baxıb gördüm ki, bu cimdir. Mə sứstunun zəncisi. Buna elə sevindim ki, "Salam Cim" deyib kollarının arasından çıxdım. O, dizləri üstə çöküb əllərini yanına salaraq mənə yalvarmağa başladı. "Mənə əl dəymə, mənə əl dəymə. Mən önləri heç vaxt incitməmişəm. Mən onları həmişə sevimişəm. Onlar üçün əlimdən gələni eləmişəm. Gəldiyin yerə çaya qayıt. Qoçu Cimi rahat burax. O səninlə həmişə dost olub." Mən ölü olmadığını başa salmağa başladım. Nəhayət onu buna inandıra bildim. Mən kimi gördüyümə çox şad olmuşdum. Bundan sonra adada təkdənə hə qalıb darıxmayacaqdım. Mənim harada gizləndiyimi, onun bir kimsəyə söyləməyəcəyindən də qorxmurdum. Mən danışır, o isə oturub mənə baxır və susurdu. Nəhayət mən dedim: "Artıq hava lap işıxlaşıb, gəl səhər yeməyi yeyək. Yaxşı bir tonqalqala." Çiyələkdən başqa bişirməyə bir şey olmayan yerdə tonqalqalamağın nə mənası var? "Çiyələk?" deyə mən təəccübləndim. "Sən elə bununla mı dolanmışsan?" Başqa heç bir şey tapa bilməmişəm. Cim, bəs sən nə vaxtdan bəradadasan? Səni öldürdükləri vaxtdan bəri. Düz o vaxtdan bəri? Bəli, deməy istəyirsən ki, bu müddət ərzində çiçəklərdən başqa heçinə yeməmisən? Xeyr sir, heç bir şey yeməmişəm. Onda sən elə lapacından ölürsən ki. Elədir ki, var. İndi burada lap at da olsaydı yeyərdim. Vallahi yeyərdim. Bəs sən necə? Çoxdanlı bu adadasan. Məni öldürdükləri həmin gecədən bəri. Ola bilməz. Bəs sən nə yeyirdin? Ha, hə, sənin axı tüfəngin var, bu çox yaxşıdır. Sən indi bir şey vur, mən də tonqal qalqayım. Mən qayığı gizlətdiyim yerə getdim. O ağacların arasındakı talada tonqal qalayanadək mən un, bir az ət, qəhvə, qəhvədan, tav və qənd gətirdim. Bütün bunları görəndə Cim heyrətdən donub qaldı. Gətirdiklərim ona bir sehr kimi görünürdü. Mən bundan başqa iri bir naqqal balığı da tutdum. Cim onu təmizləyib qızartdı. Səhər yeməyi hazır olan kimi onu hərisliklə yedik. Toyunca yedikdən sonra isə dincəlmək üçün otun üstünə uzandıq. Bir qədər sonra Jim söze başladı. "Hey, bir də mənə də görüm, əgər sən sağsansa, bəs Meşədəki dağmada kim öldürüblər?" Mən ona hər şey olduğu kimi danışdım. O isə dedi: "Böyük məharətdir. Heç Tom Sawyer da bundan yaxşısını düşünə bilməzdi." "Jim, bəs sən nə vaxtdan bura düşmüsən? Səni bura gətirən nədir?" Mən ondan soruşdum. O duruqdu, bir anlıq susdu. Sonra dedi. "Və keçməyim. Nə üçün, Cim? Haralda bir səbəbi var. Ancaq sən mənim haqqımda heç kimə bir şey demə. Deməsən ki, hek. Sən məndən pis adam yoxdur. Yaxşı, mən sənə inanıram, hek. Mən mən qaçmışam. Cim, bura bax, sən söz verməsən ki, heç kimə heç nə deməyəcəksən, ha, hek. Heç kimə deməyəcəyindən indicə vəd edmədinmi? Yaxşı, yaxşı. Söz verdim ki deməyəcəyəm. Demərəm də. Hindu kimə and içirəm ki, heç kimə demərəm. Qoy bunun üstündə mənə haməclaf desin, mənə nifrət etsin. Mən heç kimə demərəm. Bir də ümumiyyətlə mən bir daha oraya qayıtmayacağam. Ona görə də danış görək. Hə, yaxşı, qulaq as. Məsələ belə olmuşdu. Qoca sahibə Miss Uston hey mənə irad tutur, gün verib işıq vermirdi. Amma bununla belə söz vermişdi ki, mənə heç vaxt orlarına satmayacaq. Ancaq mən gördüm ki, son vaxtlar bir qul alverçisi ilə elə hey bizim evin yanında hərrlənir. Buna görə də narahat olmağa başladım. Axşamdan xeyli keçmiş özümü xəlvətçə qapının arтына verdim. Qapı isə bir az aralı idi. Dayanıb qulaq asmağa başladım. İçəridə qoca sahibə Miss Douglas deyirdi ki, mən çayın aşağı tərəfindəki Orlena satmağa hazırlaşır. Güya ki, satmaq fikrində deyilmiş. Amma məndən ötürü 800 dollar təklif edirlər. Bu qədər pulda isə kimsə imtina etməz. Mistuklos onu dilə tutmağa başladı ki, məni satmasın. Ancaq mən daha dayanıb onların nə qərara gələcəklərini gözləmədim. Baş götürüb qaçdım. Üjən ev. Adada gəzib dolandığım zaman maraqlı bir yer görmüşdüm. Bu yer adanın tən ortasında idi. Mən oraya yenidən gedib baxmaq istədim. Cimnə birlikdə yola düşdük və tezliklə gedib oraya çatdıq. Çünki adanın uzunluğu cəmi 3 mil, eni isə uzunluğunun 1/4-i qədər idi. Gəlib çatdığımız yer çox hündür və dik bir təpə, yaxud 40 fut ucalığında kiçik bir dağ idi. Biz üçbəla ilə bu dağın başına dırmandıq. Hər tərəfi gəzib dolandıq və nəhayət lap yuxarıda bir yerdə yaxşı, geniş bir mağara tapdıq. Mağara çox böyük idi. İçərisi 2-3 otağa bərabər olardı. Mağara cimində xoşuna gəldi və biz qərar verdik ki, vaxt itirmədən bütün əşyalarımızı həmin mağaraya daşıyaq. Cimədə fikirləşirdi ki, biz qayığı xərbet yerdə gizlətməli və əşyalarımızın hamısını mağaraya daşmalıyıq. Çünki adaya yad bir adam gəlsəydi, burada asanlıqla gizlənə bilərdik. Biz geri qayıtdıq. Qayığı götürüb mağaranın yerləşdiyi tərəfə üzlük və hər şeyimizi oraya daşıdıq. Sonra mağaranın yaxınlığındakı sıx söyüd ağacları arasında qayığı gizlətmək üçün müəyyən bir yer tapdıq. Mağaranın girəcəyi kifayət qədər geniş idi. Girəcəyin bir tərəfində döşəmə bir qədər yuxarı qalxmışdı və ora ocaq üçün münasib idi. Biz orada ocaq qalıb xörəy bişirdik. Yorğanlarımızı döşəməyə salıb üstündə əyləşərək nahar etdik. Qalan əşyaları mağaranın içərisində belə yerləşdirdik ki, həmişə əl altında olsun. Az sonra hava tutuldu. İyrdırım çaxdı və göy güruldadı. O saat yağış yağmağa başladı. Bərk külək qupdu. Mən heç vaxt belə güclü külək görməmişdim. Bu əsl yay tufanı idi. Birdən göy dəhşətli bir qüvvə ilə güruldadı. Sonra gürültü göyün üzü ilə get-gedə aşağılara endi. Elə belə boş çəlləklər piləkənla üzə aşağı deyirlənirdi. Cim, hava qiyamətdir ha. Mən dilləndim. Mən buradan heç yona getməzdim. Mənə bir az da balıq və isti qarğıdalı kökəsi ver. Görürsənmi? Cim, siz sənin günün yaman pis keçərdi. Meşədə acı lavaçqalar iliklərinə qədər işlanardın. Uzun müddət yağan yağış nəticəsində adanı əhatə edən sular 10 gün müddətində durmadan qalxdı, qalxdı və sahilə aşıb daşdı. Adanın aşağı yerlərini və Illinois sahillərini 2-4 fut hündürlükdə su basdı. Adanın bu tərəfində çay bir neçə mil genişlənsə də, adanın Missouri tərəfi eləvə kimi qalmışdı. Çünki Missouri sahilləri başdan-başa qayalardan ibarət bir hasar kimidir. Gündüz qayığa minib adanın ətrafını büsbütün dolandıq. Gecə isə adanın yuxarı qurtoracuna üzüb lopsuq vaxt oraya çatdıq. Birdən gördük ki, qərb tərəfdən bizə tərəf bir ev üzüb gəlir. Biz qayıqla üzüb ona çatdıq və üstünə çıxdıq. Hava ilə qaranlıq olduğunu görə heç nə görünmürdü. Biz qayğımızı həmin üzən evə bağladıq və oturub səhərin açılmasını gözlədik. Hava işıqlaşmağa başlayanda biz ayağa qalxıb evin pəncərəsilə içəri boylandıq. Gördük ki, içəridə çarpayı, masa, iki köhnə sütul var. O şəməy müxtəlif əşyalar tökülüb. Divardan da pal paltar asılıb. Evin bir küncündə isə adama oxşar bir şey uzanıb qalmışdı. Cim qışqırdı. Ey, sən kimsən? Həmin adam heç tərpənmədi də. Belə olduqda mən də onu səsledim. Cim dedi. Məncə o ölüb. Sən bura da qalma, gedim baxım. Cim pəncərədən içəri girdi. Yerdəki adama yanaşıb əyildi. Ona yaxşı-yaxşı baxdıqdan sonra dedi. Onu arxadan güllə ilə vurublar. 2 ya 3 günə olar ki, öldürülüb. Hək, hey, bura gəl, amma önün üzünə baxma, çünki o çox heybətlidir. Mən ona heç baxmadım. Cimonun üstünü evdən tapdığı cırcımdır ilə cəld örtdü. Divardan iki köhnə çit qadın paltarları və bəzi kişi geyimləri asılmışdı. Ümumilikdə bizim əlimizə bunlar keçdi. Köhnə tənəkə fənər, təzə cib bıçağı, xeyli şam, cırıq pambıq yorğan, kiçik bir balta, bir qədər mismar və qarmaqları olan bir tilof. Biz bu qədər əşyaları qayığa daşıdıq. Onlara ehtiyacımız ola bilərdi. Artıq yığılıb getməyə hazırlaşanda isə mən bir həsr şıl yapada tapdım. Ümumiyyətlə gənnimətimiz pis deyildi. Tapdığımız əşyalar bizə gərəkli ola bilərdi. Biz üzən evi tərk etmək istəyəndə səhər açılmışdı. Həmin vaxt adadan 1/4 mil aşağı düşdük. Mən Cimə dedim ki, qayığın içinə uzansın. Üstündə pambıq yorğan lörtsün. Çünki o oturaq vəziyyətdə ikən qayığı hərəkət etdirsəydik, sahildən bizi görənlər onun zəncir olduğunu uzaqdan baxan kimi anlayardılar. Cim dediyimi əməl etdikdən sonra qayığılab sahilin yanı ilə durğun sularda üzdüm. Biz adıya başımıza heç bir sərngüzəş gəlmədən çatdıq. Yolda isə heç kimlə rastlaşmadıq. O biri gün səhər nədənsə bəlkə darıxdım. Bir şeylə əylənmək istədim. Cimə dedim ki, qayığıla o biri sahilə üzüb orada nələrin olduğunu öyrənəcəyəm. Bu fikrim Cimin xoşuna gəldi. O mənə məsləhət gördü ki, hava qaralınca evdə gözləyim. Şəhərdə isə ehtiyatlı olum. Cim bir qədər fikirləşdikdən sonra mənə təklif etdi ki, üzən evdən tapdığım köhnə paltarların arasından qadın geyimləri seçim və qız paltarı geyinərək bu görkəmdə şəhərə yollanım. Bu da yaxşı fikirdi. Biz çit qadın paltarlarından birini götərdik. Mən həmin paltarı giyinməyə gedim. Cim arxadan bütün düymələri düymələdi. Paltar ilə billa peynimi mətikilmişdi. Həsir şüliyapanı başıma qoydum. Lentlərimi çənəmin altından bağladım. Cim dedi ki, indi səni nəyinki gecə vaxtı, heç gündüz vaxtı tanımazlar. Hava qaralan kimi mən qayıqla Ilinaş sahililə yuxarı üzdüm. Çayın axını məni şəhərin kənarına apardı. Qayığı çay kənarındakı ağaclara bərkidildikdən sonra sahilə getməyə başladım. Çoxdanbəri heç kimin yaşamadığı kiçik bir dağmadan təəccüblü olsa da işıq gəlirdi. Mən orada kimin yaşadığını öyrənmək həvəsinə düşdüm. Oğrun orğun dağmaya yaxınlaşıb pəncərədən baxdım. Təxminən 40 yaşlı bir qadın masanın arxasında əyləşib şam işığında nə isə toxuyurdu. Mən fikirləşdim ki, bu qadın belə kiçik bir şəhərdə heç olmazsa ikicə gün yaşayıbsa, onda bilmək istədiyim hər şey mənə danışa bilər. Mən qız olduğumu bircə anlığa belə unutmamağa özümə söz verib qapını döydüm.